Varikoz xəstəliyinin müalicəsi nə qədər vaxt tələb edir? Bu sualı bizə tez-tez pasiyentlər ünvanlayır. Belə ki, varikoz xəstəliyinin müalicəsi asılıdır hansı metoddan istifadə etməkdən. Əgər biz skleroterapiya metodundan istifadə ediriksə, yəni xırda damarların aradan götürülməsindən, bu bir seans üçün orta hesabdan 15-20 dəqiqə vaxt tələb edir. Bu aparılan proseduradan sonra xəstənin ayağının bintlənməsi, corab geyinilməsi əlavə bir 5-10 dəqiqədə vaxt tələb edə bilər. Deməli, orta hesabdan bir seans üçün yarım saata qədər vaxt tələb olunur. Lakin varikoz xəstəliyinin, yəni iri damarların müalicəsində cərrahi əməliyyatdan istifadə edilirsə, bu zaman dəqiq vaxt söyləmək olmur. Orta hesabdan 1 saat vaxt lazım ola bilər, lakin tək lazer əməliyyatı aparıldıqda bu 30-40 dəqiqə də çəkə bilər. Amma lazer əməliyyatından əlavə olaraq digər görsənən damarların aradan götürülməsi, mini flebektomi əməliyyatı da eyni zamanda icra olunursa, bu zaman vaxt 1 saatdan artıq ola bilir. Bir sözlə, 1 saat müddətinə bir aşağı ətraf üçün varikoz xəstəlikdən azad olmaq olur.